Bu test nümunəsində uyğunluq necə olacaq? Diqqət etsək, ədədlərin qarşısında operator işarəsi verilib, ulduz operatoru verilib. Belə olduqda, yəni ədədin qarşısında operator işarəsi verilibsə, bu adətən bir ədəddən növbəti ədədin alınmasını bildirir. Yəni 14-dən 24 almalıyıq. 14-dən 24-ü necə alırıq? 14-ün rəqəmləri cəmi. 1 4-ün cəmi edir 5. 5-i kvadrata yüksəldirik. 5-in kvadratı 25, 25 çıx 1 bizə 24 verir. Daha sonra 24-dən 35 alınıb. 24-ün rəqəmləri cəmi. 2 4-ün cəmi edir 6. 6-nın kvadratı 36. 36 çıx 1 bizə 35 verir. Daha sonra 35-dən 63 alınıb. 35-in rəqəmləri cəmi. 3 5-in cəmi edir 8. 8-in kvadratı 64. 64 çıx 1 edir 63. İndi sual işarəsinin yerində duran ədədi tapmaq üçün 63-ün rəqəmlərini topluyuruq. 6, 3-ün cəmi edir 9. 9-un kvadratı 81. 81 çıx 1 edir 80. Doğru cavab olacaq B variantı.